Sumqayıt şəhərində 1992-ci ildə salınan 513 şəhidin uyduğu Şəhidlər Xiyabanı. Şəhidlər Xiyabanı 2021-ci ildə əsaslı şəkildə təmir olunub. Kompleksi yenidən qurma işləri aparılıb. Çox gözəl bir şərait yaradıblar. Güllü, çiçəkli, hər bir şey kafirinə kimi dəyişdirdilər. Ondan sonrasında yeni-yeni ağaçlar əkdilər, güllər əkdilər. Sağ olsunlar, Allah şəhidlərimizə də rəhmət eləsin. Onların yolunda hər nə eləsək də azdır. Giriş hissədə sağ tərəfdə postament üzərində Şəhidlər Xiyabanı yazılıb. Azərbaycan bayrağı hündürlüyü 30 metr olan dirəkdə dalğalanır. Ətrafı mərmərlə üzlənən fəvvarə kompleksi və 3 ədəd buta və ay ulduzlu formalı əbədi məşəl kompleksi yaradılıb. Orta hissədə daim vətəni müdafiəsinə hazır olmanın dinamikasını göstərən qalib əsgər abidəsi ucaldılıb. Burada yenidən qurma işləri çərçivəsində vətən müharibəsi şəhidlərinin əziz xatirəsinə Zəfər ağacı abidəsi yaradılıb. Divarlar mərmər və qranitlə üzlənib. Döşəmələrə yüksək keyfiyyətli qranit vurulub. Ərazidə yaşıllıq örtüyü salınıb. Işıqlandırma sistemi daha da müasirləşdirilib. Oturacaqlar quraşdırılıb. Xiyabanın girişində inzibati otaq da tikilib. Şəhidlərə Allah rəhmət eləsin. Buranı da düzəldənlərə, abadlıq edənlərə çox-çox minnətdarım. Şəhidlər Xiyabanında 1-ci Qarabağ müharibəsi zamanı 144 şəxs haqqında məlumatların əks olunduğu abidə ucaldılıb. İndi çox gözəl inşa ediblər. Şəhidlərimizə belə yaxşı, gözəl qiymət verilir. Xanım Mircəfərli, Şəmistan Fikrətli, Elburz İsmailov, Dünya TV.